Qoxulara həssas olduğum üçün Leo pıxşın eləyəndə qumunu təmizləmək mənim üçün dərddir. Biraz cəld ol. Dibindən təmizlə, qazıtda, qəşəq-qəşəq. Ha bu əblə davam eləməyəcək. Məsələni kökündən həll eləmək üçün gəldim Texnohoma. Ha bu da Petkitin pişiklər üçün tualetləri var. Sağ olsunlar, ətraflı şəkildə məlumat verdilər. Birisini götürüb gəldim öyə. Ha bu nə də? Nəsə əndirabadi şey oxşayır. Qəribə iyisi var. Ürəyimiz partladı da, aş görək nədir abı? Bərk də açılmır. Dayan korkacır. Boy. İçindən bütün ayın oyunlarının zadını çıxardıq. Ay, ha bu nədir? Sən əsas hamını çıxar. Ha bu nədir? Kosmosa geyirik. Ha bu da yer balacadır. İkimiz geyənməyəcək. Uçan yer yəqin ki ha budadır. Hə, belə kosmik kapsulaya oxşayır. Ara, içində kamerası da var. Aparatın böyründə zibilin yığıldığı qab var. Üzərində belə paket gəlir, hansı ki içində 20 ədəd zibil salafanı var. Hon qoyuruq zibil qabına, hava hazırdır. Zirzibilin iyi öldürəcək deodorizerə açırıq. Pəh, babat iyi var. Leo da iynəsin. Püf, bu nə idi? Bir dəfə də cəhd eləyək. O yəni elə. Yaxından pişiklər üçün çox sərt bir idi. Vəsə, zibil qabı hazırdır, getdi yerinə. İndi böyrünü çıxardıq. Ha bu qoxu neytrallaşdırıcı bloku taxacaq ha bura. Qaqa kömək lazımdır, ver mən taxım, ver. Sən əziyyət çəkmə. Vəssalam, istifadəyə hazırdır. Köhnə tualetə bir quş, müasirinə də velcome. Xalçasını da qoyduq. Əməlli başlı şərait var imiş ha burada. İlk olaraq Leon köhnə tualetin qumundan tökdüm ki, yeni tualetinə tez öyrəşsin. Ayaq yolu imiş abi. Pirion, pirion, səs var. Camaat nələr buraxır hə. Bəli, qazıb ilk siftəsini də elədi. Udobnu da, ləzzət elədi. Pişik çıxandan sonra avtomatik təmizlənmə başlayır. İlk olaraq topaqlanan zirzibillər təmiz qumdan ayrılır və fırlanıb əblə gedir zibil qabına. Sonra təmiz qum da əblə qayıdır geriyə. Texnologiya. Pişik yaxınlaşanda təhlükəsizlik üçün təbii ki, aparat dayanır. Proqram vasitəsilə pişik nə vaxt tualetə girdi, çıxdı izləyə bilər, aparatı uzaqdan idarə eləyə bilərsiniz. Hayvanım ama evcil değilim. Aparat həmçinin pişiğin çəkisini ölçə və sağlıq durumunu da izləyə bilir. Sovetin dövründə belə şeylər yox idi, ağacın dibinə zadına geydik. Zibil qabı hardasa 2 həftəyə filan dolur. Onda da bu zadı tutub dartırsan vəssalam. Özü avtomatik paketlənir. Aşkım bax, təzə ayaq yolum. İstəsən bir yerdə girib doldurarıq. Az səni yeyərəm, ay köpək qızı. Texnohome Petkitin Azərbaycandakı ekskluziv distributorudur. Siz Texnohome-da Harun 2026 promo kodundan istifadə eləyərək istədiyiniz Petkit məhsulunu 5% endirimlə əldə eləyə bilərsiniz.